narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə tədbirləri çərçivəsində gömrükçülərin həyata keçirdiyi əməliyyat nəticəsində 107 kiloqramdan artıq narkotik vasitə, heroinin ölkənin gömrük sərhədindən qaçaqmalçılıq yolu ilə keçirilməsinə cəhdin qarşısı alınıb. Belə ki, Astara gömrük postunda Azərbaycan ərazisindən tranzit keçməklə, İrandan Çexiyaya mozaikalı və inkrustasiya ilə bəzədilmiş ağac məmulatlar, ağac heykəlciklər və digər dekorativ məmulatlar yükü aparan Ukrayna Respublikası vətəndaşının idarə etdiyi Volvo markalı yük avtomobili saxlanılıb və gömrük yoxlaması tətbiq edilir. Sürücü idarə etdiyi nəqliyyat vasitəsində gömrük orqanına bəyan edilməli hər hansı predmetin, o cümlədən narkotik və psixotrop maddələrin olmadığını bildirsə də, kinoloji xidməti xüsusi işarələrlə avtomobilin qoşqusuna reaksiya verdiyindən yük boşaldılıb və 101 ədəd düzbucaqlı formalı üzəri mozaikalı panellər əsaslı yoxlanılıb. Baxış zamanı panellərin hər birinin daxilində çərçivə hissələri boyunca yerləşdirilən silindr formalı rezin borular aşkarlanır. Həmin boruların içərisində isə gömrük nəzarətindən gizlədilən, çəkisi 107 kg 232 gram açıq qəhvəyi rəngli narkotik vasitə heroinin olduğu məlum olub. Faktla bağlı araşdırma aparılır.